billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Yüce Allah buyurur ki Allah'ın kelamını okuyarken önce Bismillahirrahmanirrahim deyin. Biz de bugün sözden danışırız. Çünkü insanla danışırız. İnsanın özelliği söze mühtaç olmasıdır. Allah'a dua edirik. El-Fettah olan Allah bizim sözlerimizin ayağındaki bağları açsın. Sözlerimizin kollarını açsın. Sözlerimizi insanların kalbine, duygularına, yüreğine koysun ki insanların yüreğine rahmet, hayır, güzellikler gelmiş olsun. Sabir gelmiş olsun. Bereket gelmiş olsun. Şefa gelmiş olsun. Çünkü Allah yarattığı söze şefa deyir, eş-şefa deyir. Allah'ın sözü neyin şefasıdır? Kalplerin şefasıdır. Kalplerde yer tutmuş şirkin, küfrün, günahların yok eden bir dermandır, bir logmandır, bir hekimdir. Önce onu bilmeliyiz ki İslam medeniyeti söz medeniyetidir. Biz Müslümanlar gücün sözüne değil sözün gücüne inanırız. Biz Müslümanlar o zaman güçlü olmuşuk ki sözün gücüne inanmışık. Kılınçlardan, koşunlardan, ordulardan önce sözle insanların könlünü fethetmişik. İslam buyurur ki, Kur'an buyurur ki, Peygamber buyurur ki en büyük fatih sözdür. Ona göre biz söz medeniyetinin evladıyız. Sözün gücüne inanırız. Allah sözünü nazil etti bakın. Allah insana çok şey nazil etti. Bedeninin, mədəsinin ihtiyacı olan ruziləri nazil etti. Amma eyni zamanda Allah insanı yarattığına göre insanın ruhunun da bir qidası olduğunu bildi, bilir. Ona göre de insanın qidası olarak da sözü nazil etti. Söz senin için ruzidir dedir, bərəkətdir dedir. Allah öz sözünə müəllim, Allah öz sözünə kəlam deyir. Ərəb dilində qəvlün sözü də var, söz mənasında. Kəlamun sözü də var, söz mənasında. Nədən uca Allah kitabı olan Qur'an-ı Kerimə qəvlullah demir də, kəlamullah deyir. Nədən kəlamullah deyir? Allah İbrahim Peyğəmbər haqqında Allahın rəhməti, bərəkəti, salamı İbrahimin və onun ailəsinin üzərinə olsun. Allah buyurur ki, mən İbrahimi kəlmələrlə sınadım. Kəlmələrlə sınadım. Baxın, öz sözünə kəlmə deyən Allah, öz Peyğəmbərini də kəlmələrlə sınadığını söylüyür. Kəlmənin sözdən bir fərqi var. Ərəb dilində kəlmə iz qoyan, yara açan, çox təsir edən, qalıcı, təsiri heç vaxt getməyən, insanın qəlbinə yerləşdirdi mi, onun qəlbini çevirən, onun qəlbini dəyişdirən, onun qəlbini şeytanın əlindən alıb Allaha bağlayan sözdür kəlam. Ona görə Allah kəlamullah deyir. Allah'ın sözüdür. Allah'ın sözü sözlerin en güzelidir. Allah'ın sözleri sözlerin sultanıdır. Ona göre Allah'ın sözü nazil olan ay da ayların sultanıdır. Yani Ramazandır. Allah Kur'an-ı Kerim'e oku emriyle başlayır. Oradaki oku emri müəllim sadece Kur'an okumaya ait değildir. Çünkü o dövrde Kur'an hele yok idi. Allah'ın ikra emri, ikra bismi rabbikellezi halak. Xələqəli insana min ələq. Allahın oxu əmri hər şeyi oxu, hər şeyi anla mənasındadır. Allahın oxu nədir? İslam'a görə oxu əlaqə qurmaqdır. Oxumaq cəm etməkdir. Hərfləri yanaşı qoyursunuz, hecələr alınır. Hecələri cəmləyirsiniz, sözlər alınır. Sözləri cəmləyirsiniz, birləşmələr alınır. Birləşmələri cəmləyirsiniz, cümlə alınır. Cümləri birləşdirirsiniz, cəm edirsiniz, mətin alınır. Oxumaq əlaqə qurmaqdır. Nəyin əlaqəsini qurmaqdır? Hər şeylə hər şeyin əlaqəsini qurmaq, hər şeylə bir şeyin əlaqəsini qurmaq, bir varlığın əlaqəsini qurmaq. Allahın sözü deyir ki, heç bir şeyi Allahdan ayırmayın. Heç bir şeyi Allahdan ayırmayın. Allahın nazil etdiyi ilk ayədə oxu əmri iki dəfə gəlmişdir. İki dəfə Rəbb gəlmişdir.
Yaradan Rəbbinin adı ilə oxu, sadəcə oxu demir söz. Allah buyurur ki, Allahın adı ilə oxu. Allah hər yaratdığı varlığın içərisində bir elm qoymuşdur, bir söz qoymuşdur. Allah kainatın içinə, bir sözün içinə bir məna üfürmüşdür. Kainatı Allahın qoyduğu ölçülərlə oxu söylüyor. İki dəfə əmr edir, oxu deyir. Allah ilk nazil olan ilk 5 ayədə iki dəfə öyrətmək feilindən istifadə edir. Allah öyrətdi səni. Sonra qələm sözünə yer verir. Qələmlə yazmağı öyrətdi. Allahın bizə nazil etdiyi ilk söz, ilk ilahi əmir bizə oxu deyir, ey insan. Oxu deyir, həyatı oxu, cahil olma. Müsəlmanın ən böyük düşməni cəhalətdir, söylüyür. Sonra Allah yenə də ilk nazil olan 5 ayədə deyir ki, kərəm olan Allah, kərim olan Allah adını oxu. Baxın, Allahın bəzi sifətləri var ki, ancaq Allaha aiddir. Allahın bəzi sifətləri var ki, Allah onu başqa varlıqlara da vermişdir. Baxın, Allah Əl-Kərim olan Allahdır. Allah Əl-Kərim olan Allah sözünü Əl-Kərim olan Cəbrailə yükləmişdir. Baxın, Cəbrailə yüklədiyi Allahın sözdür. Cəbrailin yeganə missiyası vardır. Yeganə bir işi vardır. Cəbrail söz gətirir. Vəhy mələyidir, ruhul qüdüsdür. Allahın sözünü alır, elçisinə çatdırır. Baxın, Allah sözü insana çatdırmaq üçün özəl bir mələk təsis etmişdir. Və onu qoruma altına almışdır. Qədir surəsində Cəbrail mələklərin müşayiəti ilə gəlir. Yanlarında da nə var? Allahın sözü var, qorunmuş sözü var. Kimsə o sözə müdaxilə edə bilməz. Baxın, Kərim Allah sözünü Kərim Cəbrailə yüklədi. Kərim Cəbrail sözünü Kərim olan Rəsulullaha gətirdi. Allah bununla da dördüncü bir varlığa da Kərim deyir. Kərim Allah, Kərim Cəbrail, Kərim Muhammed, Kərim Quran. Quranın üzərinə bu söz yazılmışdır. Quran-ı Kərim. Əl-Kərim olan Quran. Yəni, ey insan, sıradan bir söz yox. Kərim olan söz, cömert olan söz, sözlərin ən səxavətlisi. O sözlər ki, baxın, Allah buyurur ki, kim mənim sözümə inanarsa, ona qəlb açıqlığı verəcəm. Könlünü təmizləyəcəm. Dünyada başqa bir sözün belə bir iddiası varmı ki, ey insan, mənə inan, sənin qəlbini bütün kirlərdən təmizləyim, sənin qəlbinin bəsirət gözünü açım deyə biləcək ikinci bir söz varmı? Allah buyurur ki, ey insan, mənim sözümə inan, sənə şuur açıqlığı verim. Allah buyurur ki, ey insan, mənim sözümə inan, sənə düşüncə saflığı verim. Allah buyurur ki, ey insan, mənim sözümə inan, sənin günahlarını bağışlayayım. Sənin keçmiş günahlarını bağışlayayım. Allah buyurur ki, mənə sözlə dua et, mənə sözlə yalvar, məndən sözlə istə, məndən söz istə, səndən nə istəyim Allahım? Məndən hidayət istə. Allah buyurur ki, mənim sözüm elə bir sözdür ki, insana hidayət rəhbəridir. Onun imamıdır, onun öndəridir, onun lideridir. Allah buyurur ki, mənim sözüm insanlara cənnət vəd edir. Dünyada insana cənnət vəd edə biləcək başqa bir söz varmı? Allah buyurur ki, mənim sözümün içində şübhə yoxdur. Əlif, lam, mim, zalikəl kitabı la reybə fi hudəllil muttəqin. Bu, içində şübhə olmayan kitabdır. Əksinə, bu, insanları şübhələrdən qurtaran kitabdır, söylür Allah. Allah buyurur ki, mənim sözümə inan, səni qoruma altına alın. Baxın, müəllim, söz insanı qoruyarmış. Söz insanı qoruyarmış. Nədən qoruyarmış? Şeytandan qoruyarmış. Bu dünyanın bütün pisliklərindən qoruyarmış. Amma sözün missiyası bundan da bitmədi. Allahın kəlamı insanı ahirətdə də qoruyarmış. Cəhənnəm ateşindən qoruyarmış. Allah buyurur ki, mənim sözümə inan, ey insan, sənə müsəlman deyil. Baxın, şərt qoyur. Mənim sözümə inan, sənə müsəlman deyil. Müsəlman nə deməkdir? Müsəlman sözü ilə İslam sözü eyni kökdəndir. İslam sözü eyni anda üç mənaya gəlir. Birinci mənası təslim olmaqdır. Silm kökündəndir, təslim olmaq. Allah insana deyir ki, şeytandan qorumağın bir dənə yolu var, Allaha təslim olacaqsan. Allah insana deyir ki, qəlbinə hüzur gəlməyin, xeyir gəlməyin, bərəkət gəlməyin, neymət gəlməyin, rahatlığa qoşmağın bir yolu var, ey insan, mənə təslim olacaqsan. Çünki Allaha təslim olmaq insana şərəf verər, insana dəyər verər.
Allaha təslim olan Allahdan başqa kimsəyə təslim olmaz. Allaha təslim olana Allah buyurur ki, mənə təslim ol, sənə azadlıq verim. Dünyada ikinci belə bir varlıq varmı ki, desin ki, mənə təslim ol, sənə azadlıq verim. Allahdan başqa nəyə təslim olsanız sizi köləyə çevirər. Allah deyir ki, mənə təslim ol, mənim sözümə təslim ol, sənə azadlıq verim. İki dünyanın azadlığını verim, ən böyük neyməti verim sənə. İslamın ikinci mənası barışdır. Barış. Quran nə işə yarayır desəniz, Quranı Allah nədən nazil edib desəniz, mənim cavabım budur. Quran insanı barışdırır. Kimlə barışdırır? Öncə özü ilə barışdırır. Deyir ki, duyğularınla ağlın barış içində yaşasın. Bədəninlə ruhun barış içində yaşasın. İnsanlarla barış içində yaşa. Ailənlə barış içində yaşa. Ən mühimi isə Allahla barış içində yaşa. Allahla davası olan, Allahla savaşan insanlarla da savaşar. Bununla da bitməz. Allahın sözü ilə savaşan özü ilə savaşar. Allahla savaşan məğlub olar. Allah buyurur ki, İslamın üçüncü mənası da var. Baxın, təslimiyyət, barış, qurtuluş. Mənim sözümə deyir, inan ki, qurtulasam. Vəd verir Allah bizə. Müsəlman da İslamla eyni kökdə. Yəni, təslim olmuş. Təslim olmaq nə deməkdir? Allahın bəyəndiyi həyat tərzini qəbul edib onun içində yaşamaq. İslam buyurur ki, sözdə bir şey vardır. Sözdə bir bədən vardır, yəni sözün qabı, bizim bədənimiz. Nizami də belə deyir. Dər lüğəti eşq soğxən canim ast, ma soğxənim inkələl eyvanim ast. Yəni Nizami deyir ki, biz sözdən ibarətik, biz sözük, sözlə düşünürük, sözlə sevirik, sözlə nifrət edirik, sözlə yaşayırıq, sözlə duyğulanırıq, sözlə küsürük, sözlə barışırıq, sözlə savaşırıq, sözlə iman edirik, sözlə küfür edirik, sözlə dost qazanırıq, sözlə düşmən oluruq, sözlə Allaha təslim oluruq deyir. Ona görə dər lüğəti eşq soğxən canimaz. Eşq lüğətində bizim adımız sözdür. İnsan sözdən ibarətdir. İntelel eyvanimaz. Bu bədən skeletdir, daşıyıcıdır. Kimə lazımdır bu deyir. Sözdə üç şey var. Sözün bədəni, yəni sözün hərfləri. Sözün mənası, iki, üç, üç də sözün hədəfi, məqsədi. Söz, məna, məqsəd. İslam bizə Quranı oxumağı öyrədir. Deyir ki, bunları bir-birindən ayırmayacaqsan. Sözü mənadan ayırma. Sözü mənadan ayırsan, söz ölər. Anlamını itirər. Mənanı sözdən ayırma, mənanı məqsəddən ayırma. Ona görə biz Allahın kəlamını anlayarkən sözdən mənaya, mənadan məqsədə, məqsəddən hikmətə gedəcəyik. Sıralama belədir. Allah sözlərin içərisində Quranda məna üfləmişdir. Allah nəyə ədalət deyirsə, ədalət odur. Allah nəyə iman deyirsə, iman odur. Allah nəyə diri deyirsə, diri olan odur. Allah nəyə ölü deyirsə, ölü olan odur. Allah kimə insan deyirsə, insan odur. Allah nəyə həyat deyirsə, həyat odur. Allah nəyə səbir deyirsə, səbir odur. Sözün bir həqiqi mənası var. Suyun su mənası, gördüyümüz su, götürərik, içərik. Sözün bir təsəvvürdəki mənası var. Təsəvvürümüzdə bir su mənası var. Sözün birdəki dildə mənası var. Sözün həqiqi varlığı ilə, təsəvvürdəki varlığı bütün dünyada eynidir. Hər kəs su deyəndə suyu düşünür. Amma sözün dildəki varlığı fərqlidir. Biz su deyirik, farslar ab deyir, ərəblər mə deyir, ruslar vada deyir, ingilislər vote deyir. Amma hamısı nə demiş olur? Su demiş olur. Allah buyurur ki, heç bir şeyi Allahdan ayırmayın. Sözü Allahdan ayırmayın. Baxın, sevgili Peyğəmbərimiz, sevgili qızı Fatiməyə, cənnət xanımların əfəndisi olan Fatiməyə çox sevərdi onu. Buradan atalara, babalara da mesaj göndərir. Qızlarınızı çox sevin. Allahın sizə qız övladı verdiyinizə görə Allaha çox şükür edin. Qız da Allahın neyməti, oğlan da Allahın neyməti, üstünlük ölçüsü, Quranın sözünə görə üstünlük ölçüsü cinsiyyət deyildir.
Kimin imanı varsa o üstündür Allah buyurur. Qızı gələndə Peyğəmbər sallallahu aleyhi və səlləm ayağa durardı, qızının əlindən öpərdi, qızına yer göstərərdi. Atasının anası deyərdi. Baxın, Rəsulullahın çox sevdiyi qızı Fatimə yanına gəlir. Əllərini atasına göstərir. Dəyirman daşını çəkməkdən, un üyütməkdən əllərim yara oldu, qabar oldu. Ata, mənə bir xidmətçi, köməkçi versənə. Baxın, Peyğəmbər qızına nə verir? Peyğəmbər qızına söz verir. Xidmətçi vermir, yardımçı vermir. Peyğəmbər qızına söz verir. Deyir ki, anam, gözəl Fatimə, sən hər gün yatmamışdan öncə 33 dəfə Sübhanallah de, 33 dəfə Əlhəmdülillah de, 33 dəfə də Allahu Əkbər de. Bu sənə o istədiyindən daha xeyirlidir mənim gözümün nuru. Qızı da demir, ata, sən nə biçim atasan, mən səndən yardım istəyirəm, sən də mənə söz verirsən. Elə demir, bu sözləri mənə atam mı verdi? Rəsulullah mı verdi? Bu mənim üçün dünyanın ən böyük nemətidir. Nə var ki bu Sübhanallah da Allah qız, Allahın Rəsulu qızına Sübhanallah deyir. Qüsursuz olan ancaq Allahdır. Qüsursuzluğa, mükəmməlliyə meyil etmə, ey insan, azarsan, şeytanın tələsinə düşərsən. Qüsursuz olan, nöqsansız olan, mükəmməl olan ancaq Allahdır. Sən qüsurlusan, ey insan, Allah səndən qüsursuz olmağı istəmir. Çünki Allah səni yaradıb, sənin günahın da olacaq, sənin tövbən də olsun. Allah mənim hüzuruma günahsız gəlməyin demir. Allah deyir ki, mənim hüzuruma tövbəsiz gəlməyin. Əlhəmdülillah da nə var ki, Allahın Rəsulu sevgili qızına Əlhəmdülillah 33 dəfə təkrar et söylüyür. Əlhəmdülillah deyir ki, sözlərindən gözəli Allahdandır, sözlərindən gözəli Allaha aiddir. Heç kimi Allah kimi tərifləməyin, insan acizdir, səbirsizdir, gücünün bir həddi vardır. Allahu Əkbərdə nə söz, nə hikmət var ki, Allah Rəsulu qızına deyir ki, qızım 33 dəfə də Allahu Əkbər söylə. Allahu Əkbər deyir ki, tək olan böyük Allahdır. Baxın, qüsursuz, mükəmməl, həmdə layiq, tək böyük Allahdır. Yəni, ey insan, qəlbini, ağlını təslim edəcək bir ünvan, bir qapı mı axtarırsan, Allahdan böyük var mı? Allah Rəsulü qızına bunu vəd eləyir. Allahın sözü bizi, Allah bizə buyurur ki, siz insanın dərmanı sözdür. İnsan sözlə tərbiyə olunar. İnsanları sözlə tərbiyə edə bilərsiniz. Baxın, Allahın azanı sözdən ibarətdir. Azan nədir? Ən böyüyün sözüdür. Ən böyükdən gələn sözdür. Ən böyük yerə çağırır. Allahu Əkbər, Allahu Əkbər. Allah böyükdür, ona sağlayır. Heyyə ələs səlah, heyyə ələs fəlah deyir. Səlaha çağırıram sizi insanlar. Səlaha, fəlaha çağırıram. Yəni, qurtuluşa çağırıram, salamatlığa çağırıram. Ey insan, ey insanlar, deyin ki, la ilaha illallah. Allah bizi azanda la ilaha illallah'a çağırır. Sizi çox böyük bir şeyə çağırır, ey insanlar. Kainatda yaradılan hər şey bir düsturu izah etmək üçündür. La ilaha illallah. Allah Quranda buyurur ki, təbiətdə gördüyünüz hər şey la ilaha illallah deyir. Siz onların dilini bilməsəniz də, günəşin la ilaha illallah deməsi nədir? Günəşin lə ilahə illallah deməsi Allahın qoyduğu vəzifəni yerinə yetirməsidir. Dənizin də, çayın da, çiçəyin də, böcəyin də, gülün də, hər şeyin lə ilahə illallahı Allahın yaratdığı misiyanı yerinə yetirməkdir. İnsanın lə ilahə illallahı nədir? Allaha təslim olmaqdır.